Televizyon çeteleri. Akşamınız hayır olsun aziz Kanal 3 izleyicileri. Kanal 3 efirinde bugün 25 Ağustos canlı bağlantımızı açık söz programında size təqdim edirik. Yine de Qarabağla bağlı mübhəm, eyni zamanda narahat edici məlumatlar daxil olmaqdadır. Xüsusilə Xankəndində o büyük Rusya bayrağının asılması bizim 10 noyabrla bağlı prognozlarımızı doğrultdu, belə deyək. Elə bugünkü verilişimizin qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu ilə biz 11 noyabrda Kanal 3 studiyasında canlı bağlantımızda məhz bu məsələyə toxunmuşduq. Təəssüflər olsun ki, haqlı çıxdı. Həm Sərdar bəy haqlı çıxdı, həm Azərbaycan cəmiyyəti haqlı çıxdı ki, Ruslar öhdəliyinə düşənləri yerinə yetirmək istəmirlər ki, heç Azərbaycanın suveren hüquqlarını pozmaqda davam edirlər. Bu Azərbaycan cəmiyyəti tərəfindən qəbul olunmur. Və Azərbaycan hakimiyyəti bu durumda nə etməlidir? Bütün bu suallara eyni zamanda dünən Ukraynada Kiyevdə gerçəkləşən Kırım platformasına Azərbaycanın qatılmaması, eyni zamanda ölkəmizdə mövcud gündəmi ADP sədri Sərdar Cəlaloğlu ilə təxminən bir saat ərzində dəyərləndirəcəyik. Sərdar bəyi salamlayırıq, hər vaxtınız xeyir olsun. Əqibətiniz xeyir. Mən də sizi Təşəkkürlər salamlayıram, sənə. hörmətli televiziya tamaşaçılarını salamlayıram. Allah hamısını var eləsin. Çox təşəkkürlər. Sərdar bəy, elə bununla başlayaq. Öncə izləyicilərimizdən çox xahiş edirəm, verilişimizi bəyənin, paylaşın ki, Sərdar bəyin bu günlər açıqlamaları biraz da sərt olub, sərt açıqlamaların şahidi olmuşuq. Hətta dünənki müsahibəsində İlham Əliyevin komandasında milli düşüncəli bir nəfər belə yoxdur deyə Sərdar bəy açıqlama verdi. Bəlkə də bundan başlayaq Sərdar bəy. Niyə İlham Əliyevin komandasında milli düşüncəli insan yoxdur? Bəlkə elə Rusiyanın müqabilində adekvat addım atmamağın əsas səbəbi budur. Buyurun Sərdar bəy, sizdəyiz. Vaktiyle bizim hürmetli dostlarımız, sefadaşlarımız deyende Cəbir Fəz İlçi Bey Rus ordusunu Azerbaycan'dan çıxarttı. Ben o vaxtı böyle bir söz demiştim mətbuat izləsəz. Demiştim ki, zaten Azerbaycan'da Rus ordusundan da təhlükəli Rusiyanın bir ordusu var, o da məmurlar ordusu. Faktiki olarak 30 il Rusiya bizi idarə edən məmurların əliyle özünün imperial maraqları çerçevesinde saxlaya bilib. Artık bu memurların demək olar ki, Azərbaycanı əvvəlki vəziyyətdə saxlamaq imkan tükənməyə başlayıbdı. Ona görə Rusiya məcbur yenidən ordusunu işə salır. Bu yaxınlarda Putin Qarabağla bağlı belə bir fikir bildirmişdi ki, Qarabağla Şoygu yox, Lavrov məşğul olur. Yəni Rusiyanın ümumiyyətlə siyasəti bundan ibarətdir. Lazım olan yerdə yalnız ordu, lazım olan yerdə, yəni ordu ilə bacarılmayan zaman siyasət, eləcə də Azərbaycanda uzun illər Rusiya öz imperial maraqlarını Azərbaycan məmurları, Azərbaycan parlamenti vasitəsilə həyata keçirilib. Mən belə hesab edirəm ki, 44 günlük müharibədə əldə etdiyimiz qələbəyə bərabər bir qələbədə Azərbaycan idarə etməsini Rusiyanın maraqlarını güdən insanlardan təmizləmək ola bilər. Bütün dünya xalqlarının təcrübəsi göstərir ki, Milli Azadlıq Hərəkatının ilk vəzifəsi əvvəlki rejimlərə xidmət edən insanların ən ağır şəkildə cəzalandırılması və hakimiyyətin elə insanlardan təmizlənməsi olub. Çox təəssüf ki, Azərbaycanda Əbülfəz Elçi bəyin dönəmindən başlayıb bu siyasət həyata keçirilməyib. Milli Həmrəylik adı altında və yaxud da Milli Barışıq adı altında Rusiyanın agentura şəbəkəsi, Rusiyayla öz taleyini birləşdirən insanlar, nəsilləri, tayfaları Rusiya xidmət edən insanlar Azərbaycanda uzun müddət hakimiyyətdə qalıblar, qarışıq ailələrin nümayəndələri və 30 il ərzində Azərbaycan dövlətinə qarşı, Azərbaycan xalqına qarşı elə ermənilər qədər içdən müəyyən belə deyək, mübarizə aparıblar bizlə və bütün sahələrdə əldə edə biləcəyimiz real imkanlardan çox az imkanlar əldə etməyimizə nail olublar. Bugün artıq qarşımızda çox ciddi şəkildə duran vəzifə məhz bu ordudan təmizləmədir. Rusun əlində silah olan ordusunun heç bir təhlükəsi yoxdur. Ən təhlükəli Rusun təsir mexanizmi əlində silah olmayan və bizimlə yan-yana duran güya bizdən olan insanlardır. Vaxtilə obrazlı deyirdilər ki, sapı bizdən olan baltalar. Məhz həmin o sapı bizdən olan baltalar
Azərbaycan hakimiyyətindən təmizlənməyincə, Azərbaycan müstəqilliyindən, suverenliyindən, xalqımızın əmin-amanlığından, təhlükəsizliyindən və inkişafından danışmaq mümkün olmayacaq. Sərdar bəy, deputatlara səsləndiniz bugünlər ki, Azərbaycan parlamentində çox ciddi sayda Rusiyanın agentura şəbəkəsinin təmsilçiləri var. Hətta siz belə bir ifadə də işlətdiniz ki, gedin Rusiyada yaşayın. Niyə Azərbaycanı seçmişsiniz? Amma bu parlamenti formalaşdıran ölkə prezidentidir deyilənə görə. Yəni, nəyə görə siyahı prezident aparatında təyin olunur? Hətta əvvəllər deyirdilər, Ramiz Mehdiyev bu siyahını tərtib edir. Ramiz Mehdiyev də akademiyanın başındadır. Daha, mən şəxsən düşünürəm, daha məsul vəzifəyə gedib, Azərbaycan elminin başına gedib. Bax, belə bir şəraitdə Azərbaycan parlamentində Rusiya agentləri, Azərbaycan nazirlərinin içərisində erməni əsillər, bu xalqın taleyini nə gözləyir? Bax, siz ölkənin siyasi partiyalarından birinin rəhbərisiniz. Bu durumu mən istəyirəm dəyərləndirəsiniz. Əvvəla mən izah elədim ki, elə bu durum bugün düşdüyümüz vəziyyətin əsas səbəbidir. Yəni, faktiki Azərbaycanda dövlət aparatını tamamilə əhatə eləmiş korrupsiya, Azərbaycanda insan hüquq və azadlığının boğulması, Azərbaycanda siyasi rəqiblərin sıradan çıxarılması, siyasi məhbus istehsalı, Azərbaycanda söz və fikir azadlığının boğulması, sərbət toplaşma azadlığının aradan qaldırılması, ölkədə 1 milyondan artıq işsizin olması, ölkədə milyonlarla insanın yoxsulluq həddində yaşaması, dövlətin beynəlxalq nüfuzunun düşməsi, adımızın bütün qara siyahlarda olmamızın yeganə səbəbi məqsədə yönlü şəkildə bu işlərə, bu nəticələrə gətirib çıxaran böyük bir məmurlar idarə etmə aparatının olmasıdır. Burada təbii ki, İlham Əliyevin də çox böyük məsuliyyəti var, amma bilirsiniz də, İdar Əliyev dünyasını dəyişəndə Azərbaycanda siyasi hakimiyyətin əvəzlənməsi dünya dövlətlərinin razılaşması ilə həyata keçirildi. O vaxtı İran, Türkiyə, Rusiya və Amerika ümumi şəkildə Azərbaycanda hakimiyyətin məhz İlham Əliyevə ötürülməsi məsələsində razılaşdılar və o zaman hər bir tərəf öz maraqlarını neçə şəkildə ortalığa qoydu. Amerika Azərbaycandan neft istəyirdi, onu aldı. İran Azərbaycanın dini təsirə salmaq istəyirdi, ona razılaşdılar. Türkiyə Azərbaycanda bu və ya başqa şəkildə yaxın əlaqələr qurmaq istəyirdi, iqtisadi əlaqələr qurmuşdu. Buna nail oldu. Rusiya isə Azərbaycanı öz siyasi dairəsində saxlamaq istəyirdi. O da buna nail oldu. Amma üstündən nə oluna bilər, indi birdən-birə nə baş verib? Məsələ burasındadır ki, İlham Əliyev hakimiyyətə gəldiyi illərdə bu dörd dövlətin Azərbaycanda maraqları toquşmurdu. Bugün isə demək olar ki, bu dörd dövlətin bütün maraqları toquşur. Yəni, bugün Türkiyə yalnız Azərbaycanla iqtisadi əlaqələrdə maraqlı deyil, həm də Azərbaycanla müttəfiqlikdə maraqlıdır. Belə olanda onun maraqları Rusiya ilə toquşur. İran tutar ki, burada yalnız dini maraqlarla kifayətlənmir. Həm də Azərbaycan geopolitik, belə deyim, imkanlarından istifadə etməyə cəhd edir və s. Burada Amerika ilə, Avropa ilə maraqları toquşur. Rusiya Azərbaycanı daha ciddi şəkildə həm iqtisadi, həm də siyasi cəhətdən təsirinə salmaq istəyir. Onda da burada Amerika ilə maraqlar toquşu və s. Və bu toquşma nəticəsində Azərbaycanda indi gördüyümüz mənzərə yaranır. Yəni, burada artıq vaxtilə Azərbaycan hakimiyyətinin müəyyən edilməsində razılaşmış qüvvələr indi hər kəs öz maraqları uğrunda və bir-birinin əleyinə iş aparır. Bu baxımdan İlham Əliyev məni də bəzən qınıyla, mən niyə məhz İlham Əliyevi qabartmıram günahkar kimi və s. Aslına baxsan, İlham Əliyevin üzərində razılaşdırmış bir siyasət. Ona görə mən həmişə İlham Əliyevdən kənar şeyləri müzakirə edirəm. Çünki həqiqətən də, tutaq ki, Allah şükürü İlham Əliyev idarə eləmir. Tam məsuliyyəti ilə deyirəm. Məsələn, vaxtilə Ramiz Mehdiyevin idarə etdiyi komandanın İlham Əliyevin heç bir təsir gücü yox idi. Parlamentin tutaq ki, tərkibin müəyyən edilməsində İlham Əliyevin müəyyən qədər payı var. Elə bir yadınıza gəlir, axıncı parlament seçimində İlham Əliyev hətta dünya ölkələrini müraciət elədi, gəlin Azərbaycana, dünyada analog olmayan demokratik bir seçki olacaq. Və yadınıza gəlir, siz deyirsiniz ki, bəs Ramiz Mehdiyev getdi. O vaxt dedilər ki, seçkilər Mərkəz Seçki Komissiyası köçüb Elmlər Akademiyasına. Hamı getdi, yenə əvvəlki kimi Elmlər Akademiyasına. Hətta millət vəkilləri, hansı ki, əvvəldə deyirdi ki, biz seçkilərdə iştirak edəməyəcəyik. Birdən-birə seçkinin müəyyən bir mərhələsində hamısı bir-birini danca bəyanat verdi ki, biz
seçilədə iştirak edəcək və qalib gələcək dırnaq arası, yəni yenidən parlament düşəcək. Və baxmayaraq ki, parlament öz-özünü buraxdı, həm də istiqlalların qabağında başlıca əngəl olan bir qüvvə kimi etiraf elədi ki, biz ölkədə gedən yeniləşməyə uyğunlaşa bilmirik. Seçilən nəticəsində parlament 90% olduğu kimi qaldı. Bu da onu göstərir ki, bu seçkilər heç də İlham Əliyevin iradəsinə uyğun seçkilər olmayıb. Amma burada belə bir sual verir. Onda niyə İlham Əliyev bu parlamenti müdafiə edir? Bilirsiniz bu, o bir şey, belə bir söz var. Deyir ki, bir bəlanın qarşısını ala bilmirsinizsə, onu, bir bəladan qaça bilmirsinizsə, onu deyirsiniz, onu qarşılamağa hazırlaşın. İlham Əliyev bir parlamenti işləməyə məcburdur. Başqa bir, ortalıqda da bir onun iradəsi bir parlament var. Yəni, bunun özü də bir yaranmış vəziyyətlə, siyasi reallığından barışmağı tələb edir. İlham Əliyev də barışdı. Yəni, İlham Əliyev bir tərəfdən müxalifətdə bəzi barışmaz qüvvələr tərəfindən sıxışdırılırdı. Bir tərəfdən də hakimiyyətdə onun iradəsinə zidd bir iradə var idi. Bu iki iradənin qabağında İlham Əliyevin yetərincə gücü potensialı yox idi ki, dayana bilsin. Ona görə də razılaşdı, bu saxta parlamentindən işləməyə də razılaşdı. Aydın, belə yeri gəlmişkən izləyicilərimizdən biri bu saxta parlamentin, saxta deputatlarından birinin bugün xalqı təhqir etməsinə toxunub. Mən istəyirəm bununla da bağlı sizin fikrinizi eşidək, çünki suallar çoxdur. Kimi? Rəfilə xanım deyir ki, Məlahət İbrahim qızı bugün hökumət adamlarına inanmayanlar 21-ci əsrin cahilləridir deyib. Xalqla canlı təmasda olmayan, xalqın dəstəyi olmadan hakimiyyətə gələnlərə necə inanaq? Yəni, onlar bu... Deyim ki, bu açıqlama, bilmirəm siz məlumatınız var yox. Məlahət İbrahim qızı bu vaksinlərlə bağlı xalqın içərisində bir inamsızlıq var da. Niyə inamsızlığı var? Hər zaman yalan danışılır bu xalqa. Mən şəxsən vaksin vurdurmuşam, ayın 21-də Pfizer vaksini vurdurmuşam və ikinci dozanı da vurduracam. Amma xalq inanmır, gedir, vaksin pasportu alır. Bu bizim faciəmizdir gerçəkdə. Amma bir də gəlib xalqı təhqir eləmək, cahil adlandırmaq, mən başa düşə bilmirəm. Kim bu cəsarət verir? Cahilliyi o qədər təhqir hesab eləmək olmaz. Əgər xalq cahildirsə, bunun günahkarı iqtidardır. Çünki iqtidarların iki vəzifəsi var. Xalqı tərbiyələndirmək və xalqı maarifləndirmək. Əgər bugün Səhiyyə Nazirliyi ölkədə tibbi maarifləndirmə iş aparmırsa, dövlət rəsmi səviyyədə vətəndaşların səhiyyə mədəniyyətinin yüksəlməsinə xidmət edən addımlar atırsa, bunun günahı xalq deyil ki. Vaxtı ilə Jaspers'in bir məşhur sözü vardı. O vaxtı deyirdilər ki, Alman xalqı demokratiya hazır deyil. Jaspers belə bir sual verdi ki, siz nə vaxt buraxdınız bu xalqı ki, demokratiya hazırlaşmadı? Yəni, xalq demokratiya hazır deyil deyən bunu diktatura şəraitində saxlayırsan, sonra da deyirsən ki, xalq necə hazırlaşmadı? O cümlədən də xalq necə maariflənə bilər? Gecə günüz Azərbaycan dövlət televiziyalarında xalqın mənəviyyatını pozan, xalqın milli adət-ənənəsinə zidd verilişlər verirsiniz. Bayağı verilişlər verirsiniz, giz-giz yarışlar keçirsiniz. Amma digər ölkələrin televiziyalarına baxın, görün orada istər səhiyyə maarifi sahəsində, istər elmi biliklərin yayılması sahəsində, istər yeni texnika, texnologiyalar haqqında nə qədər məlumatlar verir, nə qədər verilişlər təşkil edir. Yəni, əgər bugün xalq 21-ci əsrdə cəhalətdədirsə, bunun günahı Azərbaycan iqtidarındadır. Ona görə deputat xalqı yox, xalqı cəhalətə salan rejimi eləşdirməlidir. Çox təəssüflər olsun ki, zaman zaman biz bu yanaşmaların şahidi oluruq. Bilirsiniz, çox maraqlıdır. Əcəba insanların hakimiyyətin davranışına inamsızlığı mıdır faciə, yoxsa mandatı? Konkret olaraq bu, Rüfət bəy, koronavirusla bağlı onu demək istəyirəm ki, biz də mən ixtisas həkiməm. Əgər baxsaq, dünya alimləri iki qrupa bölmürlər. Birinci qrup, koronavirusa qarşı bu vaksinasiyanın əhəmiyyətini qəbul edən həkimlər, alimlər. İkinci qrup tamamilə bunun əleyhinə olanlar. Yəni, hətta dünya miqyasında bir mənalı şeydə bu məsələdə mövqe olmadığına görə, bu bir cəhalət deyil, sadəcə elə elmi həqiqətlər var ki, bəzən o həqiqətlər üzrində fikirlər hasalanır. İndiki halda bu vaksinasiyayla bağlı da dünyanın iki yerə bölünür. Birincisi, bir qrup deyir ki, vaksinasiya lazımdır, vacibdir. Bir qrup deyib ki, bu vaksinasiya yetərsizdir və xəstəlikdən daha ciddi təhlükələri var. Uzağa gedən ağır nəticələr var. Sonsuzluq yaradır, başqa xəstəliklər yaradır, genetik dəyişilmələr yaradır və s. Ona görə də
Bu informasiyalarda bu ve başka şeyde daha ciddi şeyde təksib olunmadığına göre əhali de bu iki fikrin arasında kalır. Ben əhalini şəxsən qınamıram. Bu xəstəlik olduqca ağır bir xəstəlik. Mən bu xəstəliyi keçirmişəm. Olduqca təhlükəlidir. Yaxınlarımız bu xəstəlikdən dünyasını dəyişir. Kısa müddət ərzində çox sürətlə ölüm vəziyyətinə gətirib çıxarır. Çox böyük epidemioloji təhlükələr yaradır. Ölkənin səhiyyə sistemini kısa müddətə çöktürə bilər. Təbii ki, bu xəstəliyin qarşısını almaq lazımdır. Şəxsi hiqiyenə əməl eləməklə, məsafə saxlamaqla və s. Eyni zamanda vaksinasiyada infeksiyon xəstəliklərin qarşısını almaqda ən ciddi vasitələrdən biridir. Məsələn, vaxtilə çiçək, təbii çiçək bir deyilir. O çiçək bütün dünya əhalisinin yarısını qırıb qutarmışdır. Çox təhlükəli bir xəstəlikdir. Bütün dünya üzrə çiçəyə qarşı mübarizə elədilər. Bir xəstəlik demək olar ki, yer üzünə silindi. Təbii çiçək bugün demək olar ki, yoxdur. Amma bir vaxt var idi ki, təbii çiçək kütləvi şəkildə dünyanın yarısını qırıb qutarmışdı. Eləcə də tutaq ki, biz vərəmi götürək. Əslində əvvəllərində vərəm xəstəliyi demək olar ki, ölüm hallarının 60-70% vərəmlə bağlıdır. Amma elə ki, o BCG biz deyirik, vərəmlə bağlı vaksinasiya başladı. Demək olar ki, bu xəstəliyin kökü kəsildi. Eləcə də başqa bir çox amma bu koronavirus bizim elmə çoxdan məlum olan bir xəstəlikdir və əvvəllərdə elə bu virusun qripin bir forması kimi tanınırdı. Amma İndi belə görsənir ki, bunun genində nəsə əlləşiblər, geninə müəyyən müdaxilələr olub. Bu baxımdan bu bir sintetik xəstəlik kimi görsənir. Yəni bir tərəfdən hava damcı infeksiyası, digər tərəfdən belə görsənir ki, bu həm də tutaq ki, qan infeksiyası kimi və yaxud da başqa bir infeksiya kimi işləyə bilir. Ona görə də burada hələ dünyasının dəyişənlərlə bağlı tətbiq edilən qadağanlar və s. göstərir ki, bu heç də hava damcı infeksiyası deyil. Yəni, o qədər burada mübahisəli məsələlər var, düşündürücü məsələlər var ki, əhalinin içi, məsələn, tutaq ki, Nazirlər Kabineti qərar qəbul edir. Vaksinasiyadan ölənlərə 5000 manat, invalid olanlara da nə qədər yardım olunacaq. Sizcə, bu cürə şərtlər daxilindir. Siz vaksinasiya gedərsiniz. Yəni, qabaqcadan sizə deyilər ki, ölsə sizin ailənizə 5000 manat yardım ediləcək vaksinasiyadan. Əlil olsanız, yəni paraliz olsanız, başqa ağır vəziyyət yaransa, bu qədər hökumət sizə yardım eləyəcək. Yəni bunun özü göstərir ki, hökumət qabaqcadan deyir ki, burada ölüm riski var, burada infarkt riski var. Yəni əhalini qınamaq olmaz, olduqca ciddi şəkildə bu məsələ ilə bağlı fikir ayrılıqları var, həm elmi dairələrdə, həm də mənə elə gəlir ki, bu xəstəliklə bağlı düzgün təbliğat siyasəti aparılmalıdır. Yəni ən azı Azərbaycanda alimlər vahid mövqədən çıxış eləməlidir. Çox təşəkkür edirəm. Bir izləyicimiz yazıb Pfizer-i harda vurdurmaq olar. Mən izləyiciləri nəzərinə çatdırım ki, ölkədə təxminən 300-ə yaxın vaksin peyvəndləmə məntəqəsi var. Onlardan yalnız 5-i səhv edirəm. Bakı şəhərində Pfizer-lə vurulması ilə məşğuldurlar. Mən bu Əfəndiyev adına Neftçilər Xəstəxanasının yanında xəstəxana var. Əfəndiyev adına orada vurdurdum. Peyvəndi. Onun yanında Neftçilər Xəstəxanasında da var, mərkəzi klinikdə də var. O randevu saytına daxil ola bilərsiniz, oradan rahat almaq olur. Əziz izləyicilər, Kanal 3 efirində Açıq Söz proqramının canlı bağlantısı ilə efirdəyik. Lütfən verilişimizi bəyənin, bu həm də sizin azad müstəqil media dəstəyinizdir. Lütfən kanalımıza abunə olun, paylaşın ki, daha geniş auditoriya bizi izləyə bilsin. Elə bununla davam eləyək, bu mövzu ilə davam eləyək. Bu prosesin axarını necə görürsünüz? Siz həm də həkimsiniz, həm siyasətçi kimi, həm həkim kimi. Hara gedir bu proses? Dünya hara gedir, ölkəmiz hara gedir? Əvvəla dünyanın təkcənə bu xəstəlik bizim diqqətimizi o qədər cəlb edir ki, biz daha ciddi bir problemdən demək olar ki, danışırıq. Orada kürəsəl istiləşmə və ekoloji fəlakətdir. Mənə də gəlir ki, bu xəstəliyin təhlükəli olmasının bir səbəbi də ekoloji tarazlığın pozulmasıdır. Çünki bir çox xəstəliklər təbii şəkildə aradan çıxırlar. Yəni, təbii faktorlar həmin xəstəliklərin yayılmasını qarşılar. Məsələn, ənənəv olaraq isti aylarda gərək hava damcı infeksiyaları olmuyor. Amma biz baxırıq ki, indi elə qışdakı kimi indi də çox nəhəng xəstələnmə halları qeyd olunur. Bu da onu göstərir ki, artıq ekoloji faktorlarda bəzi xəstəliklərin yayılmasını və ölümə gətirib çıxarmasını bu və başqa şəkildə sürətləndirir. Məncə hələlik
əlverişli bir vaksin gec-tez tapılacaq. Bu məsələ ilə bağlı tədqiqatla davam edir. Zaten bugünkü vaksinlerin effektsizliği bütün elmi tərəfindən qəbul olunur. İkincisi, ümumiyyətlə, təbabətdə hər hansı bir dərman maddəsi ən azı 3 il, ən uzağı da 10 il ərzində onun əlavə təsirləri, uzaq təsirləri yoxlanmalıdır, ondan sonra tətbiq edilməlidir. Amma bu koronavirus o qədər təhlükəli nəticələr gətirib çıxardı ki, alimlər hətta heç 6 ay belə bu vaksinin ziyanlı təsirlərini öyrənmək imkanı tapmadan satışa çıxardılar. Bilirsiniz, bu həm də bir konkret olaraq biznes məsələsidir. Vaksinasiyayla bağlı dünyada 60'dan artıq yeni milyarder meydana çıxıb. Yəni, faktik olaraq biz bu vaksinasiyaya yalnız bir tibbi problem, bir iqtisadi problem kimi, həm də bir siyasi problem kimi baxmaq. Çünki zəif dövlətlərin bu koronavirus tutaq ki, məhdudiyyətlərində dözmə şansı yoxdur. Dövlət kimi çökürlər. Nəhəng dövlətlərdə isə müəyyən dostlarlar da, orada da gəlirlərin paradoksal yerdə yaşaması baş verir. Yəni, koronavirusa biz həm iqtisadi, həm siyasi, həm sosial, həm də tibbi bir problem kimi baxmalıyıq. Ona görə də burada bu məsələyə münasibət bildirərkən, mütləq bu hansı tərəfi daha çox təhlükəlidir, ona biz fikir verməyəm. Məsələn, tutaq ki, bəzi ölkələrdə bilirsiniz, cəmaat küçələrə çıxır, bu kəskin məhdudiyyətlərin əleyhinə çıxır. Çünki doğrudan da ölkə iqtisadi cəhətdən çökür. İnsanlar psixoloji cəhətdən depressiya düşür və s. və s. Bəzi ölkələr demək olar ki, koronavirusla bağlı heç bir tədbir görə bilmirlər. Və s. və s. Yəni, indiki halda bu xəstəliklə bağlı aydın bir fikir demək, proqnoz vermək çox çətindir. Adətən bu cür xəstəliklər uzun müddət davam eləmir. Yəni, digər belə bir epidemiyalar olub, pandemiyalar olub. Ondan çox qısa müddət ərzində gəldiyi kimi də yox olub gedirlər. Amma nədənsə bu pandemiya həm elə tez-tez virus öz ştampını dəyişir, özünün ştampını dəyişir, yəni virulentliyini, xəstəlik törətmə qabiliyyətini dəyişir. Digər tərəfdən də dalğavarı yayılır. Bu da göstərir ki, bu indiyə qədər elmə məlum infeksiyalardan fərqli bir infeksiyadır. Sərdar bəy, hökumətin bu pandemiya dönəmindəki sosial məsələdə davranışlarını necə dəyərləndirirsiniz? Çünki əksər müxalifət təmsilçiləri dedilər ki, səhiyyənin problemləri bir tərəfə, hökumət bu sosial məsələlərin həllində belə deyək, sinifdə qaldı. Sizin yanaşmanız nədir? Artıq il yarım çox. Mən deyim ki, hökumət öz-özünü aldatmışdır. Azərbaycanda güya işsizlik bu qədərdir, bu qədərdir. Sonra məlum oldu ki, hökumətin rəsmi statistikasından 10-20 dəfə artıq işsiz var. Bu bir. Bu da görənilmədən çox nəhəng sosial xərclər tələb elədi. İkincisi, təbii ki, həm də dövlət dotasiya verməyə məcbur oldu məsələlərə və s. və s. Hansı ki, məsələləri ayaq üstə saxlamaq məqsədi ilə. Yəni, bir tərəfdən bir rejimində yaşayırıq və dövlətin normal tutar ki, sosial proqramlarının 30-40% xalqa gedib çatmır. Birisi bu məsələ ilə bağlı həbslər də oldu. Məsələn, koronavirusla bağlı ayrılan yardımların mənimsənilməsi məsələ və s. və s. Yəni, Azərbaycanda təbii ki, indi bu yardımlar kifayət eləmir. Əhalinin normal yaşaması üçün kifayət eləmir. Hökumət mütləq birinci növbədə bu yardımları artırmalıdır. İkinci də bu yardımların xalqa çatmasına belə deyə, çalışmalıdır. Yəni, bu sahədə ən azı korrupsiyaya qarşı amansız mübarizə aparılmalıdır. Mən elə gəlir ki, indiki halda bu məcburi vaksinasiyanın arxasında da korrupsiya faktı durur. Biz bilmirik, Azərbaycan nə qədər vaksinalar biliriz də, bu vaksinlar dövlət hesabına alınır, vətəndaşlara pulsuz verilir. Amma biz bilmirik, hansı şirkətlər bunu alır, indiyə qədər nə qədər alır. Məsələn, bu yaxına da İlham Əliyevin Moskva səfərində Rusiyadan 250 milyon dollar dəyərində vaksin alınması ilə bağlı müqavilə imzalanır. Keçən ildə biz vaksin alırdıq, digər ölkələrdən də vaksin alır. İndi Azərbaycan da əhalisi məlum, vaksinasiya olan ehtiyac məlum, amma baxsaq, əgər biz görəcəyik, milyard dollarlarla bu vaksina pul xərclənir. Və bu vaksinin alınıb gətirən şirkətlər kimə məxsusdur? Bunları biləndən sonra siz biləcəksiniz ki, burada həm də çox nəhəng bir iqtisadi işlər həyata keçirilir. Sərdar bəy, bir həkim kimi, bir tibb mütəxəssis kimi sizdən soruşmaq istəyirəm. Mən vaksin vurduranda yeni, deməli, ampula açdılar və dedilər ki,
Bu ampuladan 6 nəfərə vurulacaq. Bilirsiniz də Pfizer 70 dərəcədə saxlanır, mənfi 70 dərəcədə. Sonra onun açılması, mənə vurulması, məndən sonra 6 nəfərə də vurulması bu nə dərəcədə tibbi nöqteyi nəzərdən doğrudur və gerçəkdən bir ampulun 6 nəfərə vurulması nə dərəcədə doğrudur? Əvvəla Azərbaycanda 70 dərəcədə o dərmanı saxlamaq üçün çox az xəstəxananın imkanı. 70 dərəcə bu maye azotun içində yerə saxlayırlar. Bəli. Bunu yani mümkün değil. Yani bunu gösterdik. Eğer doğrudan da bu vaksinler mənfi 70 derece saklanmalısa, demek saklanma kaydası pozulduğuna göre zaten bu vaksinler öz təsirlerinin böyle bir əhmiyyətli hissəsini itirirler. Ayrıca da tutaq ki, bu ampulanı açandan sonra daha bir 6 nəfərə də qurulması məsələsi en azı 2 adam arasında bir 20 dəqiqə əgər fasilə olacaqsa, demek haradasa bu bir saat bu vaksin adi normal otaq temperaturunda qalacaq. Bu da əlavə olaraq həmin vaksin keyfiyyətini itirməsinə gətirib çıxarır. Yəni bu da çox ciddi sual doğuran məsələlər var təbii ki. Çünki mənə də dedilər ki, doğruluğu da siz vaksin olunubsuz, öz səhətinizdə baş verən hadisələrlə təsdiq edəcəksiniz. Məsələn, mən bir çox vaksin vurmuş adam tanıyıram ki, onlar 3-4 gündən sonra yoluxublar, yəni xəstəliyə yoluxublar. Bu da onu göstərir ki, bu vaksinin heç bir təsiri olmuyor. Siz vaksin vurdurdunuz mu? Siz mən bilən 2-3 ay öncə... Mən xəstəlik keçirmişəm. Hələlik o xəstəliyin müəyyən bir müddət var, 6 ay keçməlidir ki, ondan sonra vaksin vurulur. Hələlik o xəstəlik müddətində deyən vaksin vurdurmamışam. Aydındır. Əziz izləyicilərim, bir də nəzərinə çatdırıram ki, hal-hazırda canlı yayımımızda Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Sual çoxdur, mövzu çoxdur. İzləyicilərimiz də davamlı şəkildə yazırlar. Mən istəyərdim verilişimizin əvvəlindəki mövzuya bir də qayıdaq. Nəyə görə o mövzuya qayıdaq? Çünki son günlər Azərbaycan cəmiyyətində gündəmi zəbt edən bir məsələ oldu. Azərbaycan avqustun əvvəllərində Azərbaycan xalqını bizi bir avanturist, bir Rusiya siyasətçisi təhqir elədi. Sonra aşağı yuxarı ona cavablar oldu və ona cavablar sırasında ən sonuncu, ən kəskin cavabı İsfəndiyar Vahabzadə verdi keçmiş səfir. Amma mən izləyicilərin nəzərinə çatdırıram ki, vaxtilə ən əsaslı cavablardan birini də Sərdar bəy özü vermişdi. Ona görə mən istəyirəm Sərdar bəydən soruşam ki, səhv eləmirəmsə Putinin 170 milyon donuzu ifadəsinin müəllifi sizsiz. Bəli, mən bu 5 il bundan qabaq deyib o sözü. Aha, bəli. O vaxt mən həm deməli ona o cavabı verdim, bu manjetlərə çıxırdı o vaxt, mətbuatda manjetlərə çıxarıldı. Həm də mən hökumətə də müraciət elədim, həm də partiyamızın bununla bağlı nası da oldu ki, Jurnalistik Azərbaycan xalqını təhqir edir və s. və s. Ondan bir müddət sonra o Echo Moskva radiosu var, o radio çıxdı. İndiki kimi sərsəmlədi Azərbaycan xalqını, köçəri tayfa bura gəlmə, yığma, millət, bu millət deyil, bu nəm bir talpad, belə gici şeylər danışdı. Erməniləri bütün Azərbaycanı tutmağa həvəsləndirirdi o vaxtı. Türkiyədən ərazi iddiası eləmələrinə çağırırdı. Onda mən Jirinovskaya bir açıq məktub adında bir yazı yazdım. Hardasa bir 15-20 səhifəli və orada Rusiya, Ermənistan, erməni və Azərbaycan türklərini müqayisə elədim. Kim kimdir? Ruslar kimdir? Biz kimi? Ermənilər kimdir? Konkret tarixi elmi faktlarının həm də hər xalqın öz alimlərinin sözlərini. Məsələn, mən ermənilər haqqında Akopyana, nəm kimi istinad elədim. Ruslarla bağlı məsələdə Rus akademiklərinin əsərlərinə müraciət elədim. Azərbaycanla bağlı Azərbaycan və dünya elm dairələrində Azərbaycanla bağlı olan məlumatlara istinad elədim. Və orada da bir mənə sübut elədim ki, bu Ruslarla Azərbaycan türkləri və ermənilər əgər yan-yana qoyurlarsa, Azərbaycan xalqı bu iki xalqdan çox-çox yüksək və ali bir xalqdır. Onu mən məcbur oldum bu il yenidən Jirinovskiy bu çərənləməsindən sonra Hürriyet gazetinin son bir neçə nömrəsində həmin məqalə yenidən çap olundu. Kim istəyirsə oxuya bilər. Amma Sərdar bəy, mənim diqqətimi çəkən son günlərdə Ramiz Mehdiyevin Jirinovskiyə yazdığı oldu. Əslində sərt ifadələr var idi, amma diqqətimi çəkən məqam Ramiz Mehdiyevin orada açıq-aşkar Rusiyanın mövqeyini müdafiə eləməsi oldu. Məsələn, Jirinovskiy niyə Azərbaycanda anti-Rusiya ovqatını körükləyir deyə bir sual qoyur ortaya.
Ve belə bir sual qoyur ki, məgər anti-Rusiya qüvvələrin hakimiyyətə gəldiyi Gürcüstan, Ukrayna, Moldova, Jirinovskiyə dərs olmadı. Yəni bunu da sanki bir şuur altında bir mesaj irəli sürür ki, Azərbaycanda mövcud hakimiyyət getsə anti-Rus qüvvələr hakimiyyətə gələcək. Bir də Rusiyanın bununla bağlı xəbərdarlıq var. Və sanki Rusiyanın təmsilçisi kimi burada çıxış edir. Sizin yanaşmanız maraqlı olardı bu məsələ ilə bağlı. Ramiz Mehdiyev bir mənalı şəkildə heç vaxt milli istiqlal ideyaları dəstəkləməyib. Nə Azərbaycan Xalq Hərəkatı vaxt bu hərəkatımızda olub, nə sonraki vaxtlarda o Azərbaycan Xalq Hərəkatı olub. Mənalı şəkildə hardansa gətirilib, Heydər Əliyevin Respublikanın ikinci adamı edilib və 20-25 ildə Azərbaycan dövlətini faktiki olaraq idarə edən Ramiz Mehdiyev olub. Yəni bu baxımdan həqiqətən də Ramiz Mehdi biz özü də qarışıq bir ailədən də həyat yoldaşı da rusdur. Övladların da yəni anaları rusdur. Keçmiş Komünist Partiyanın ideoloji katibi olub axırıncı dəfə Azərbaycan Mərkəzi Komitəsinin ideoloji katibi olub. Yəni bütün parametrlərin yönündə Ramiz Mehdi təpədən dırnağa Rusiyanın maraqlarını müdafiə edən bir adamdır. Həm öz ailəsinə görə bu məcburdur tutaq ki, həm vaxtilə tutduğu yüksək postlara görə Sovet hökumətinin maraqlarını o vaxt müdafiə edən adamlardan biri olub. Onu sonradan müstəqil Azərbaycanda hakimiyyətə gətirib və bu hakimiyyət ona İlham Əliyevdən də Heydər Əliyevdən də yüksək səlahiyyət verən ruslara borcludur. Bu baxımdan Ramiz Mehdiyevin ruslarla bağlı, Rusiya ilə bağlı qayğılanması təbiidir. Burada heç bir təəccüb doğurmur. Amma biz yenə də hətta o ruslara xidmət məqsədi ilə bu yazını yazıb sonra bəzi məqamları xüsusilə vurmalıyıq. Hətta onun belə bir fikri var ki, əgər Azərbaycan Rusiyanın vaxtı ilə işğalı altında olubsa, indi də tutaq ki, işğal olunmalıdırsa, onda elə ruslar da Qızıl Ordanın işğalı altında olub 250 il. İndi də onda belə çıxır ki, Qızıl Orda, yəni Tatarlar ruslar üzərində ağalığa iddia etməlidir. Yəni belə maraqlı məsələ də var, amma həmin yazının yeganə qayəsi Azərbaycanda anti-Rus əhval-ruhiyyəsinin güclənməsinə qayğını bildirir. Ruslar xəbərdarlıq edir. Amma hətta ruslar bizi təhqir eləməsələ belə, Jirinovskinin dili ilə və s. Rus dövlətinin uzun illər, bir 300 ildə Azərbaycan xalqının Azərbaycan dövlətçiliyinə qarşı apardığı düşmənçilik zaten bizim xalqı onsuz da anti-Rus əhval-ruhiyyəsinə gətirib çıxarır. Nə biz tariximizdə 37-ci ili unutmuşuq, nə Azərbaycan parçalanmasını unutmuşuq, nə xalqımızın, nə Pişəvəri hərəkatının qan içində boğulmasını unutmuşuq, nə rusların Səttarxan hərəkatının qan içində boğmağını unutmuşuq, nə yaxın tarixdə Xocalı 20-si yanvarı uzmuşuq, unutmuşuq. Yəni Rusiyanın faktik olaraq həm Çar dövründə, həm Sovetlər dövründə, həm də Putin dövründə Azərbaycan xalqına, Azərbaycan dövlətinə ardıcılı düşmənçilik siyasətinin biz şahidiyik. Ona görə də ağlı başında olan heç bir Azərbaycanlı Rusiyaya yaxşı bir münasibət bəsləyə bilməz ki. Ona görə də Ramiz Mehdiyevin o cəhdləri ki, güya Jirinovskinin bu çıxışları ilə biz anti-Rus əhvalıq, elə şey yoxdur. Qarabağ problemini bizə kim düzəldir? Və ya da Xocalı soyqırımın əsas törədən hansı dövlət, hansı xalq? Əlbəttə Ruslar. 20-si yanvarda Ruslar girmişdi də Bakıya, Azərbaycan əliyalı insanlar Ruslar qarırdı da. Və biz bunları unutmuşuq. Yəni bunları bilən bir xalq necə ola bilər ki, anti-Rus olmaz? Yalnız o xalq belə deyək də bunları unuda biləcək. O xalqın ümumiyyətlə milli yaddaşı yoxdur, milli kimliyi yoxdur, milli şərəfi yoxdur. Bu baxımdan sadəcə o Jirinovski zaman zaman bizə xatırladır ki, bax biz sizə düşmənik. Jirinovskinin bir dənə müsbət rolu var. O necə ki canavarlar çöldə vəhşi heyvanlarda xəstələrini yeməklə sürüləri xilas edir. Jirinovski də bizi mütəmadi olaraq bizim öz içimizdə olan Rus pərəslərinin də mövqeyini zəiflətmədə bizə kömək. Zaten biz elə onun çıxışlarına baxıb Azərbaycandakı Rus pərəslərə qarşı mübarizə aparırıq həm də. Sərdar bəy, bax anladıq. Rusiyanın Azərbaycana münasibətini bilirik. Azərbaycanın gəlmiş keçmiş çağdaş tarixində, hətta son 200 illik tarixində başına gələn bütün faciələrin günahkarı Rusiyadır. Rusiyanın qarşısında mövqe qoyan 1918-ci ildəki başqa rəsulzadə olmaqla cumhuriyyət qurucularımız olub. Bir də 30 il öncə elə sizin də içində olduğunuz Milli Azadlıq Hərəkatının Əbülfəz Elçibəy başda olmaqla üzvləri. Biz də onun sıravi üzvü olmuşuq.
Məsələ bundadır ki, bugün Azərbaycan hakimiyyəti Rusiyanın Azərbaycana münasibətini bilə-bilə hələ də Kreml qarşısındakı reveranslarına davam edir. O reveransların bir nümunəsində dünən Azərbaycanın hətta səfir səviyyəsində belə Kırım platformasına qatılmamasında gördük. Halbuki Kırım platformasında həm də Cəmilov, Kırımoğlu, Rifat Çebarov kimi Kırım Tatarlarının, Kırım Türklərinin nümayəndələri vardılar və onların haqları tapdalanıb. Orada soydaşlarımızın haqqı tapdalanır və biz Türk birliyindən danışırıq, dəm vururuq. Biraz paradoksallıq deyilmi Azərbaycanın bu qədər Rusiyaya qarşısında reveransı və əslində biraz da təslimçi mövqeyi? Daha çox burada paradoksal vəziyyət odur ki, Azərbaycan bugünə qədər Kırımın Rusiya tərəfindən işğal edilməsini, ilğal edilməsini tanımayır. Və Kırımı Ukraynanın ayrılmaz tərkib hissəsi kimi tanıyır. Bütün beynəlxalq tribunalardan bunu öz dilinə elan eləyib. Eləcə də Ukrayna ilə Azərbaycan Guam deyilən bir ittifaqın üzvüdür. Dörd dövlət burada, Gürcüstan, Moldova, Ukrayna, Azərbaycan. Eləcə də 44 günlük müharibədə Ukrayna bizə hər cür ən yüksək səviyyədə yardımlar eləyib və bizim apardığımız mübarizəyə lazım olan dəstəyi veribdir. Yəni bizim Ukrayna qarşısında çox böyük bir vəfa borcumuz var. Həm də məsələsi dediyiniz kimi Türk məsələsidir. Əksinə Kırımın sahibi Türklərdir. Həm də bu indiki biz Turan yaratmaq istəyirik, gərək bütün Türk qövmlərinin problemlərini öz problemimiz görək. Amma Azərbaycanın burada bu platformada iştirak etməməsinin səbəbi açıq deyim ki, mənim üçün çox qaranlıqdır. Yəni Azərbaycan Kırım probleminə ikili heç vaxt mövqə nümayiş etdirmir. Bir mənalı mövqə nümayiş etdirib, heç vaxt Kırımı Rusiyanın ərazisi kimi tanımayıb. Həmişə də Azərbaycan hökuməti bu torpaqların Ukraynaya qaytarılmasının vacibliyini vurğulayıbdır. Amma nəyə görə bu platformada iştirak eləmiyib, açıq deyim ki, mənim üçün çox qaranlıq. Hökumət də bununla bağlı aydınlıq gətirmir. Həm də biz bilirsiniz də, Şuşa bəyannaməsinə görə Türkiyə ilə xarici siyasətimizi uzlaşdırmalıyıq. Əgər bugün Türkiyə Kırım platformasında aktiv şəkildə çıxış edirsə, Şuşa bəyannaməsinin tələblərinə görə Azərbaycan Xarici İşlər Nazirliyi də ən azı orada olmalıydı. Ən azı dövlətin hansısa bir qədəməsindən kimsə orada təmsil olunmalıydı. Ola bilər, bir yalnız mən bu ehtimalı deyirəm ki, ola bilsin Türkiyə orada həm də Azərbaycanı təmsil edən bir güc kimi iştirak edib, bəlkə ona görə Azərbaycan getmir. Belə olan təqdirdə problem yoxdur. Zaten biz xarici siyasətimizi əlaqələndirməklə bağlı razılaşmışıq. Yəni o Türkiyə-Azərbaycan müttəfiqliyi haqqında müqavilədə bu ayrıca bir bənd var. Xarici siyasətin uzlaşdırılması. Bu deməkdir ki, ola bilsin orada Azərbaycan iştirak edirdi, Türkiyəni təmsil edirdi. Ola bilsin Türkiyə iştirak edib Azərbaycanı da təmsil edir. Belə olan halda problem yoxdur, amma Azərbaycan o platforma qoşulmur kimi doğrudan da bir səbəb varsa, bu səbəbi də hökumətin borcudur ki, xalqa elan edəcək nəyə görə qoşulmur. Zaten bizim Qarabağ problemimizdən, Kırım problemi arasında elə bir fərq yoxdur. Orada da Ruslar işğal edib, ilhaq edib, burada da işğal edib və ilhaqa hazırlaşır. Yəni, sabah da biz bir Qarabağ platforması tutaq ki, yaradacağımız təqdirdə gərək Ukrayna bizim yanımızda olsun. Ukrayna ilə birgə fəaliyyət göstərmək bizim üçün həyata əhəmiyyətə malikdir. Çünki Türkiyədə Ukrayna ilə çox sıx əməkdaşlıq edir, NATO-da Ukrayna ilə əməkdaşlıq edir və biz Ukraynanı Rusiya ilə təhbətə qoymamalıyıq ki, sabah Ukrayna bizim yanımızda olsun. Sərdar bəy, öncə izləyiciləri nəzərinə çatdırıram ki, lütfən verilişimizi bəyənin, Namiq bəy də qeyd edib. İzləyənlərlə bəyənənlərin sayı arasında təxminən bir 3 dəfə fərq var. Lütfən bəyənin ki, bu həm də dəfələrlə deyirəm, azad müstəqil media dəstəyinizdir. Biz də sizin üçün varıq, əziz izləyicilərimiz. Bəyənin, paylaşın, kanalımıza abunə olun ki, ölkədə haqq səsi məhz internet televiziyalarından eşidə bilirsiniz. Ölkənin daxili efir məkanında təəssüflər olsun ki, hələ ki bu imkanlar yoxdur. Sərdar bəy, çox maraqlı bir məsələyə işarə etdiniz. Yəni, həm Kırımla bağlı, həm Azərbaycan oradakı iştirakı ilə bağlı ki, Türkiyənin orada iştirakı bəlkə bir millət, iki dövlət anlayışında ola bilər. Amma mən yaxşı xatırlayıram ki, bir dəfə Erdoğan, Türkiyənin Sayın Cumhurbaşqanı Rəcəb Tayyib Erdoğan beynəlxalq toplantıların birində olmayanda İlham Əliyev demişdi ki, Türkiyə burada yoxsa mən varam. Belə bir ritorika vardı. Yəni ən azından dünən Mövlüt Çavuşoğlu bunu ifadə edə bilərdi. Amma bunu da görmədik.
Ve siz Şuşa beyannamesine işaret ettiniz. Şuşa beyannamesinden sonra bir Bakı'da Türkiye, Pakistan ve Azerbaycan parlamentlerinin bir Bakı beyannamesi oldu. Ve bundan sonra Rusya'nın sanki Azerbaycan'a karşı agresiyasının artmasının şahidi oluruq. Elə son günler Maria Zakharova'nın o keskin retorikasını da məncələ İlham Əliyevin CNN Türkiye müsahibəsindən sonra da onun devam etmesine, hem retorikasının devam etmesine şahit oldu. Necə düşünürsünüz? Rusya Azerbaycan'a bir de demarş gösterir, güc gösterir, korku gelir. Bu proses hara kadar devam edecek? Ve üstelik Xan kəndində onların iddia ettiği Stepanakert'te bayrak Ben asıblar. vaktiyle bundan bağlı demiştim ki Rusya Azerbaycan arasında kaynaklanmalı meseleler Ağustos sentyabr bu aralarda oldukça keskinleşecek. İlin axırına doğru problemin həlli istiqamətində prosesler gedəcək. Mənə de yani ki, bu ilin sonuna kadar bu meselelerden çok ciddi bir aydınlık gelecek. Azerbaycan iktidarı Dağlıq Qarabağ'dan bağlı çok ciddi aydın bir yol haritası çizmalıdır. Biz Xan kəndini Azerbaycan yurisdiksiyasına qaytarmaqla bağlı çok ciddi işler görməliyik. Baxın, Paşinyan dünən o hükümetin icrasına çıxış eləyəcək deyib ki, Azerbaycan tərəfi bugüne kadar Rusya sülhməramlı qüvvələrin mandatını təsdiq eləmir. Yani faktiki olarak Rusiyanın o biz müharibə məramlı qüvvələri ki var Dağlıq Qarabağda, onların mandatı yoxdur. Onlar yani resmi güc kimi orada iştirak eləmirlər. Bu da bize imkan verir ki, Türkiye ve Pakistan'la məsləhətləşib onları oradan istənilən üstünden çıxardaq. Bizim Rusya'yla bir qopma nöqtəmiz olacaq. O qopma nöqtəsi Rusya'yla bu ve başka şekilde tokuşma şeklinde baş verəcək. Bu vacib hərbi tokuşma olsun ama biz mütləq Rusya'dan qoparkən o necə ki uşaq anadan ayrılarkən göbək ciyəsini kəsirlər. O göbək ciyəmizin kəsiləcəyi vaxt müəyyən bir ağrı hiss eləyəcəyik. Serdar Bey, en çok nigaran edici məqamlardan biri de bu Qarabağ'da baş veren olaylar ne diyorlar, müstəvisində kardeş Türkiye'nin monitoring grubu ile bağlıdır. O monitoring grubu ümumiyyətlə ne ilə məşğuldur? Bizim bildiğimiz kadar, bizim elde ettiğimiz məlumatlara göre monitoring grubu yalnız dronlar vasıtasıyla müşahideler hayata geçirir. O dronlar esasında müşahidelerin sonucunda oradan kim getdi, kim geldi, terörist geldi bunu müəyyən eləmək çətindir. Ama bugün Azerbaycan insanı, bugün bizim izleyici de sual verir. Bizim 10 noyabra keçen gece ülke prezidentinin dilinden çıkan bir ifade vardı ki, Türkiye orada yerleşecek. Türkiye orada yerleşir mi ve nece yerleşir? Ben istiyordum ki izleyicilerin bu suallarını da Yok, cevaplandırasın. bugün Türkiye bizi temin edecek derecede orada yerleşmiyor. Türkiye şu anda çok ciddi bir hərbi hissə saxlamalıdır. Ben bunu baza demirəm çünkü Türkiye ile biz hərbi güclərimizi, sayılarımızı birləşdirirsek bunu bazadan söhbət gedə bilməz. Azerbaycan istənilən nöqtəsi Türkiye için, Türkiye hərbiçiləri için elə Türkiye demək. Bu baxımdan mənə elə gəlir ki, elə Xankəndinin yanında çok nəhəng Türkiye hərbi gücləri yerləşdirməlidir və eləcə də Pakistan gücləri yerləşdirməlidir. Bu həm də Rusiyaya bir mesaj olmalı. Əgər Rusiya müharibə yolu ilə buradan çıxmaq istəyirsə, müharibə eləməli, dinc yolundan çıxmaq istəyirsə, dinc yolundan da çıxmalıdır. Amma Rusiyanı Azərbaycan arasında uzun müddət saxlamaq olmaz, çünki Rusiya çox böyük sürətlə yenidən 88-ci ildə oynadıkları oyunu yenidən oynamağa başlayıblar. Yəni nədir? Orada erməniləri silahlandırmaq, teröristləri yığmaq, Azərbaycanla ictimaiyyətinə bağlı manipulasiya eləmək, Azərbaycan daxilində olan özünün agentura şəbəkəsini aktivləşdirmək. Baxın, kimsə çıxır Türkiyənin Pakistanın əleyhinə danışır, kimsə Rusiyanın adından Azərbaycanı, hətta ədəli, adı Azərbaycanlıdır, ama elə bir Jirinovski kimi betər şəkildə, eləcə də Jirinovski kimi Azərbaycan xalqını təhqir edir və s. və s. Yəni bu baxımdan Rusiya təcili Qarabağdan çıxmalıdır. Qarabağda Rus qoşunları qaldıqca Bakıdakı 5-ci kolonun təhlükəsi daha da artacaq. Risk daha da artacaq. Bir izleyicimizin fikrini sizden soruşmak istedim. Halkı idare edenlerin çoxu Rus pəstir. Birden Azerbaycan dilinde səlis danışan nazir var. Ölkədə Rus məktəbləri artır ve Rus dilinin təbliğatı artır. Rus dilini bilmeyen işe götürülmür. Doğrudur bu. İzleyicimiz Bəli, bu sualıdır bu. Her barədə halda bizə də soruşmak istedim. məlumatlar daxil olur. Bizə də bu barədə məlumatlar daxil olur.
Yani Rusya açıq-açığına bilirsiniz de bu dil məsələsi siyasi bir məsələdir. Mesela Kazakistan'da dil şeyi yaradılıb, nəzarət qrupu, onlar bir-bir gəzirlər, mağazinləri, nə bilim nələri Rus dilində danışanlara təzyiqlər edirlər. Qırğızistan'da dil məsələsi aktuallaşıb, Qırğızistan öz dillərində, baxmayaraq orada ikinci dövlət dili var, Rus dili. Ama Qırğız dilinin Rus diline üstünlüğüyle bağlı mübarizə var. Özbəkistan'da bilirsiniz, əlifba dəyişir, rəsmi dövlət dili Özbəkistan dili elan olunur. Halbuki dünyana kadar Özbəkistan'da dövlət dili Rus diliydi, Özbək dili ikinci diliydi. Bugün orada da qərar qəbul edilir ve Özbək dili demək olar ki, dövlətin rəsmi dili elan olunur. Yani bu dil məsələsi elə bizim düşündüyümüz kimi kiçik bir məsələ deyil, yalnız ünsiyyət vasitəsi deyil. Təbii ki, Azərbaycanda 5-ci kolonun nümayəndələri əllərində olan bütün imkanlardan istifadə edib Rusiyanın onlara yaratdığı şəraitin əvəzinə Rusiyaya qulluqlan edirlər. Bunlar Rusiyanın hesabına millətdanan oğurlayıblar. Bunlar Rusiyanın hesabına itlərin pişiklərini də gətirib nazir general eləyiblər. Bunlar Rusiyanın hesabına Azərbaycan xalqının və dövlətinin sərvətlərini necə gəldi talan edib millətdanan oğurlayıb apar xaricdə yerləşdiriblər. Ona görə də indi Rusiyada bunlardan tələb edin, istər deputatı olsun, istər naziri olsun, istər komitəsi olsun, istər hüquq mühafizə orqanında nümayəndəsi olsun. Açıq, net şəkildə, hətta İlham Əliyevin mövqeyinə zidd olan, Azərbaycan dövlətinin və xalqın maraqlarına zidd bir şəkildə öz mövqelərini ortalığa qoyurlar. Abu Talib Samad oldu, nə bilim, o parlamentdə olan kimlərdir, kimlərdir. Bunlar hamısı açıq-açıqına, heç nədən çəkinmədən, qorxmadan Rusiyanın buradakı maraqlarını müdafiə edirlər. Bu bizim indi Rüfət Bey, bayağı siz dediniz 30 bundan qabaq elçi. Əksinə baxsan, Milli Azadlıq Hərəkatı tam və qəti qələbə çalmadı. Rusiya yenidən imkan tapdı bizi müəyyən mənada hakimiyyət dəyişikliyi edib proseslər saxlasın. Bugün Azərbaycanda məhz o Milli Azadlıq Hərəkatı başqa bir səpkidə davam edir. Bizim antirus qüvvələrə qarşı mübarizəmiz, eləcə də Qarabağın işğalçı Rus erməni qoşunlarından azad edilməsi özü əslində milli istiqlal hərəkatımızın tərkib elementidir, onun yeni dövrdə davam. Yəni biz hələli milli azadlıq hərəkatının içindəyik. Yəni bu milli azadlıq hərəkatı tam və qəti qələbə çalmayıb, Azərbaycan suverenliyi tam möhkəmlənməyib, Azərbaycan bütün ərazinə yayılmır, Azərbaycan müstəqilliyi geri dönməz xarakter almayıb. Yəni ona görə də biz bu dəqiqədə Milli Azadlıq Hərəkatının içində gedirik və əslində sənin də, mənim də, başqalarının da apardığı məsələ o Milli Azadlıq Hərəkatının tərkib elementidir. Sərdar bəy, iki sualım olacaq sonda sizə. Sualım biri budur ki, çox ağır dönəm keçir millətimiz. Əslində, gözlənilən bu idi ki, savaşdan sonra hökumət millətə bir növ mükafat verəcək, amma çox ciddi bahalaşma gedir. Bir Hansı yanda hökumət? O hökumət ki, əksinə, o hökumət intiqam almadı. Niyə? Məntiqlə. Əgər biz deyirik ki, bizdəki hökumət Rusiyanın belə deyə maraqlarını müdafiə edən bir insanlardan təşkil olunub. 44 günlük müharibədə Rus erməni qüvvələrini qələbə çaldığımıza görə xalqımızı da siyasi qüvvələri de bu hökumət cəzalandırmalıdır, cəzalandırır da. Burada qeyri-təbii heç bir şey yoxdur. Bir tərəfdən deyir ki, bunlar Rusiyanın agentidir, o tərəfdən de deyir ki, bunlar niyə xalq mükafatlandırmır? Və Rusiyanın kendi niyə xalqı mükafatlandırmalıdır? Əksinə, müharibədən sonra bir qədər də əvvəlki vəhşiliklərini genişləndiriblər, biraz dərinləşdiriblər, öz başlarına davam edir. Bu da təbiidir, çünki ağalarına vurulan zərbənin ağrısı bunlara da, bu və başqa da təsir edir. Ona görə çalışırlar ki, xalqdan intiqam alsınlar. Serdar Bey, siz de avtomobil idare edirsiniz. Siz de şoförde dayanırsınız. Artık dilenciler her yerde var. Yani bu kadar ülkede dilenciliğe revaç vermek olar mı? Bu kadar bu milletle düşmencesine reftar etmek olar mı? Yani ben bir şeyden şok içerisinde diyeyim son aylardaki. Yani hakimiyet bütün bunları görmür mü? Sen kimin hakimiyetisin zaten? Bir izleyicimizin sualını da vereyim ve verilişimizin sonuna gelip çatırız. İntiqam İmam Əliyev deyir ki, selam var. Niye nüfuzlu muhalefet partiyaları resmi şekilde prezidente Qarabağla bağlı görüşmür? Resmi çıkış yolu demirlər. Yani böyle bir cümle yazıp. Prezidentle görüşe imkan var mı sizlerin? Ya Yok, prezidentin böyle bir imkan nümayəndəsi? yoktur. Mesela ben Azerbaycan muhalefetinin ekseriyetinin fikrini biliyorum ki onlar
Əvvəlkilərdən fərqli olaraq İlham Əliyevlə görüşməyə hazırdılar. Ondan müəyyən ona milli və dövlət maraqlarımız qorunması istiqamətində dəstək verməyə hazırdılar. Hətta bu barədə qeyri-rəsmi şəkildə hökumətə də müəyyən bir məlumat verilib ki, biz hazırıq belə bir görüşə. Ancaq hökumət görünür hələ də o burada arada elə qüvvələr var ki, onlar yenə də İlham Əliyevi izolyasiya edirlər. Mümkün qədər kənarda saxlayırlar. İmkan vermirlər ki, İlham Əliyev də o istiqlalçı qüvvələrlə birləşsin. Mənim başa düşdüyüm, müşahidə elədiyim budur. Yəni, daha mümkün qədər daha çox iqtidarla, yəni İlham Əliyev, iqtidar deyəndə mən İlham Əliyevi nəzərdə tuturam. Çünki mən başqa müxalif liderlərindən fərqli olaraq belə düşünürəm ki, Azərbaycan iqtidarı Heydər Əliyevin dönəmi kimi monolit deyil. Artıq iqtidar iki yerə parçalanıbdır. Bir qrup İlham Əliyev tutaq ki, qərbə meyilləməyə cəhd edir. Türkiyə ilə çox yaxın əlaqələr qurulmasının vacibliyini dərk edir. Bir qrup isə 5-ci kolon kimi Azərbaycanı Rusiyanın qoltuğuna soxuşdurmaq istəyir, geriyə çəkmək istəyir. Bu iki qüvvə həm bir-birinə mübarizə aparır, həm də bu ruspərəst qüvvələr İlham Əliyevi təyirləmək üçün onunla Azərbaycan müxalifəti arasında çox ciddi bir səs çəkir. İlham Əliyevə yanlış məlumat verərək onu müxalifət haqqında radikal çıxış etməyə məcbur edir və s. və s. Bu əslində Azərbaycana qarşı düşmənçiliyin təzə bir təzahürü deyil, uzunlərdir. Hakimiyyətdə olan ruspərəst qüvvələr müxalifət haqqında yalan məlumatlar yaymaqla, İlham Əliyevə yalan dostlar verməklə, İlham Əliyevlə müxalifət arasında münasibətlərin düşmənçilik səviyyəsinə gəlib çıxmasına rol oynayıblar. Və bu gündə heç cürə imkan vermirlər ki, ən azı 3-4 nəfər partiya sədrinə İlham Əliyev tutaq görüşsün, ən azı bu məsələlərdə bir fikir birliyi nümayiş etdirsin. Baxmaq ki, 44 günlük müharibədə Azərbaycandakı bütün siyasi partiyalar vahid bir mövqədən çıxış edirdi. Artıq o müharibə qutarından sonra o vahid mövqədən bəzi məsələlərlə bağlı vahid mövqədən çıxış etmək də artıq arxivə verilib sanki. Halbuki biz təzə-təzə demək olar ki, təhlükənin özü ilə üzrə. Dünənə qədər Rusiyanın qabağında Ermənistan idi. Bugün artıq Ermənistan çəkilir. Əsl düşmənimizlə üzrək və bu düşmən Ermənistandan qat-qat güclü bir düşməndir. Güclü, hiləcə bir düşməndir. Bu düşmənlə mübarizədə Azərbaycanda həmrəlik o 44 günlük müharibədə olduğundan daha möhkəm və daha geniş olmalıdır. Amma biz bunun əksini görürük. Necə düşünürsünüz Sərdar bəy? İlham Əliyevin özünün necə? Bununla bağlı iradəsi varmı ki, xalqla görüşsün, müxalifət liderləri ilə görüşsün? Yox, mən elə gəlir ki, İlham Əliyevin özü tərəfindən də belə bir təşəbbüs yoxdur. Məsələn, laf tutaq ki, İlham Əliyev belə bir ola bilməz axı ki, məsələn, tutaq ki, desin ki, məsələn, mən müxalifətlə görüşməz. Nə deyirlər, deyirlər, müxalifət istəmir. Yəni, bu necə ola bilər axı? Yəni, görür onun özünü də inandırırlar ki, ya buna ehtiyac yoxdur. Ya da qorxudurlar ki, ya yox, bu görüş sənin nüfuzdan salar, deyərlər belə. Vaxtı ilə belə bir fikir var idi ki, əgər iqtidar müxalifətlə görüşürsə, onda bu demək ki, iqtidar müxalifətdən qorxur. Bu cürə yanlış, halbuki sivil münasibətlərdir. Və müxalifətdə də belə bir fikir var idi ki, biz İlham Əliyevlə görüşmənin onu legitimləşdiririk. Yəni, hər iki tərəfin öz arqumenti vardı, bir-birindən ayrı durmaqda. Hökumətin adamları deyirdi ki, müxalifətlə görüşsək, müxalifətin reytingi artar, xalq deyəcək ki, artıq hökumət müxalifəti qəbul edir. Müxalifət dedi ki, İlham Əliyevlə görüşsə, İlham Əliyevin reytingi artacaq, hakimiyyəti möhkəmlənəcək. Və iki tərəf buna görə də hər kəs öz arqumentinə görə bir-birinə uzaqda durur. Bu gündə bu cürə... sonuna gəlib çatdıq, amma buyurun Sərdar bəy, buyurun fikrinizi tamamlayın. Bir yəni deməsin ki, bu gündə dediyimiz kimi bu məsələlər davam edir. Bir izləyicimizin belə bir fikri var ki, Rüfət bəy, dilənçilik etməyə utanıb evində az oturanlar da var. Millət çox pis gündədir. Kredit, kirayə, qiymətlər, bağ, iş yerləri yox. Əksəriyyət iş yerləri 300 manat maaş verir. 250 manat kirayə necə dolansın millət? Biz də zaten onu deyirik buradan. Çox hörmətli Rəfilə xanım. Bir qardaş Türkiyədən Burak bəy yazıb ki, Türkiyədən salamlar, konumuza sorum. Türk və Rus rəqabətinin Qafqazlara etkisi nasıl olacaq? Azərbaycanın bu rəqabətdəki tarafı haqqında yorumları nədir, Sayın Sərdar bəyin? Türk və əvvəla, Rus rəqabəti və Qafqaza onun etkisi, təsiri. Əvvəla, birincisi, bu Rusiya-Türkiyə rəqabəti təbii ki, Türkiyənin üstünlüyü ilə başa çatacaq. Çünki
Rusiyanın Türkiye'nin daxilində PKK'dan başka ikinci bir Türkiye təsir mexanizmi yoktu, o da məhv edilib. Ama Türkiye'nin Rusiyanın içerisinde 50 milyona yakın tutaq ki, təsir mexanizmları var. Orada yaşayan Türkler ve Müslümanlar da duran. Ve Rusiyanın öz daxilindeki hem Türklerin siyasi şuuru kifayet kadar süratle inkişaf etmeye başlayıp, hem de Müslüman o halklar arasında həddən artıq ciddi Rusiyaya karşı münasibet formalaşır. Biz eğer Dağıstan blogerlerinin çıxışlarına baksa, Çeçenistan blogerlerinin çıxışlarına baksa, biz görəcəyik ki, onlar elə bizim qədər anti-Rus əhval-ruhiyyədədirlər və Rusa karşı da lazım olan mübarizəni aparırlar. Məsələn, o Qurbanov var, bilmem onun bu şey şərqşünas Rizvan Qurbanov. Ona baxırsınız, onun çox ciddi, belə deyim, Rusiyanın əleyhinə çox ciddi bilişlər var. Eləcə də Dağıstanda başqa bir dindar televiziya var, həddən artıq Rusiyanın əleyhinə işlər aparır. Yəni, əvvəla Rusiya Türkiye'nin Azerbaycan mövqeyi olacak. Zaten Azerbaycan özü de Türk'tür. Biz ümumiyyətlə Türk deyəndə burada Özbəyi, Qırğızı, Qazağı, Osmanlı Türklerini, Qafqaz Türklerini birbirinden ayırır. Türk deyəndə Ruslarla Türkler bir yerde mübarizə var. Burada hem Özbəylər, hem Qazaqlar, hem Azerbaycan, Osmanlı Türkleri, hem de Rusya'nın öz içindeki Türkler bir yerde mübarizə aparacak. Yani bizim yerimiz budur. Yani Rus'a karşı gayri Rus olan ve Türk, Müslüman ve Türkler hamısı mübarizə aparacak. Ve bu mübarizədə Rusiyanın uduzacağı şəksizdir. Ona göre Rusiya Türkiye'nin açıq-açığını toxuşmağa gelmir. Hatta bazen öz dövlət maraqlarına zidd olsa da, bazen öz dövlət nüfuzunu itirsə belə biz görürük ki, Rusiya çəkinir Türkiye'nin üzere gelmekten. Hem öz içindeki problemlere göre, hem de öz sərhədlərində olan hadiselere göre. Serdar Bey, çok teşekkür ederim. Təəssüf ki, verilişimizin Ben de vaxtı size biraz teşekkür ederim. gec katıldık, yani koşulduk aslında. Ona göre verilişimizin vaxtı burada sona çatır. Bakın Rıfat Bey, ben bir söz de demez deyirəm. Rəhmətli Turgut Özal deyirdi ki, 20. əsr Türk əsridir. Biz o Türk əsrinin başlanacağını yaşayırız. Bugün baş verən hadisələr o əsrin başlanmasının qarşısını almaq istəyən qüvvələrin çabalarıdır. Ama tarix elə bir şeydir ki, kimsə onun istiqamətini dəyişə bilməz. Evet, çok güzeldi. Bu notlarla da bugünkü canlı bağlantımızı sona çatdıraq. Programımızın konağı Azerbaycan Demokrat Partiyasının sədri Serdar Cəlaloğlu'ydu. Serdar Bey, çok teşekkürler. Ben de Var size olun. teşekkür ederim. Hürmetli tamaşaçılara da teşekkür ederim ki dikkat edildiler bize. Sağ olun. Çok sağ olun. Aziz izleyiciler, daha bir Sağ canlı olun. bağlantımızı burada nöqtəliyirik. Çonda sizden ricamız budur ki, verilişimizi beğenin, beğenmeyenler beğensin. Paylaşmayanlar paylaşsın ve tabii ki kanalımıza abone olmayanlar da mutlak abone olun ki bu hem bizim kanalımıza hem ülkede azat her hansı bir tesir altına düşmeyen sözü olduğu için diyen medyaya sizin desteğiniz olar. Bugünkü canlı bağlantımızı burada sona çatdırırız. Sağ olun, sağ ola kalın. Tanrı vətənimizi, Tanrı milletimizi korusun.